Ordumuz hərəkətə keçdi. 3 erməni hərbiçi məhv edildi, ikisi yaralandı. Ətraflı videoda. Əziz izləyicilər, xəbərimizi yetərincə like edin ki, erməni qığaları xəbərimizi spam etməsin. Olaraq 44 günlük müharibədəki kimi gücümüzü virtual xəbərdə də göstərək və like edək. Öncədən təşəkkürlər. Ermənistan Silahlı Qüvvələri hərbçilərinin Azərbaycanla dövlət sərhəddində atəşkəsi pozduqları üçün görülən cavab tədbirləri nəticəsində 3 erməni hərbçi ölüb, ikisi yaralanıb. Yeni Sabah Aznis ama istinadən xəbər verir ki, ki barədə məlumatı Ermənistanın Müdafiə Nazirliyi yayıb. Məlumata əsasən, iyulun 28-də Ermənistan Silahlı Qüvvələri Azərbaycanın dövlət sərhəddində atəşkəsi pozub. Nadir Naz Ermənistan Müdafiə Nazirliyinə istinadla bildirib ki, yerli vaxtla saat 08:30 olan məlumatına görə Ermənistan tərəfdən 3 hərbçi ölüb, ikisi yaralanıb. Mərtəbi olaraq mövzunu diqqətdə saxlayacaq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.